Bir qatil düşünün, hansı ki öz əlləriylə 99 nəfəri öldürmüşdür. Öz qurbanlarını ya boğmuş, ya da kəsərək öldürmüşdür. Müasir zamanda bu qədər şəxsi öldürmüş qatil çox nadir rastlanır. Tarixdə ən məşhur qatillərdən biri olan Jack Ripper təxminən 20 nəfəri qətl etdiyi güman olunur. Buna nəzərən 99 sayının necə böyük bir say olduğunu təxmin edin. Bir gün bu qatil hərəkətlərindən çox peşman olur və bir keşişin yanına gedir. O keşişə, mən əllərimlə 99 insanı öldürmüşəm. Əgər tövbə eləsəm, Allah məni bağışlayarmı, deyir. Bunu eşidən keşiş, necə, 99 nəfər, Allah səni heç vaxt bağışlayan deyil, deyir. Bu cavabı eşidən qatil qəzəblənir və keşişi öldürməklə öz qurbanlarının sayını 100-ə çatdırır. Qatil daha sonra öz etdiyi hərəkətlərə yenidən peşman olur və bir din aliminin yanına gedir və bu din aliminə 100 nəfəri qətl etdiyini bildirir. Ondan Allahın onu bağışlayıb bağışlamayacağını soruşur. Bunu eşidən alim qatilə belə deyir. Səninlə Allahın rəhməti arasında kim girə bilər? Kim o qədər güclü ola bilər ki, səni Allahın rəhmətindən uzaq tutsun? Kim Allahın rəhmətindən daha güclü ola bilər? Təbii ki, Allah səni bağışlayar. Lakin sən çox pis bir mühitdə yaşayırsan və sənin ətrafın səni pis işlərə cəsarətləndirir. Buna görə daha yaxşı, təmiz torpaqlara köç, hicrət et və orada Allaha çoxlu ibadət et. Bunu eşidən qatil başqa, daha təmiz torpağa köç etməyə başlayır və yolda o, ölüm ilə qarşılaşır. Daha sonra rəhmət və cəza mələkləri onu kimin aparacağı üzərindən müzakirə edirlər. Sonda qatilin təmiz torpaqlara çatmamasına baxmayaraq, bu yolda ölməyini və səmimi tövbəsini göstərərək, rəhmət mələyi onun ruhunu özü ilə aparır. Bu, Allahın onun niyyətinə nə dərəcədə önəm verdiyini, niyyətin nə qədər önəmli olduğunu göstərir. Bu hədis və hadisə niyyətin və ya elmin sadəcə quru ibadətdən nə dərəcə önəmli olduğunu və ibadətdən öncə elmin olmasının vacibliyini göstərir. Buna görə də İmam Buxari öz kitabında İslamda Quran-ı Kərimdən sonra ikinci ən güvənilir mənbə olan Səhih Əl-Buxari-də elm sözdən və əməldən öncə gəlir bölməsi açaraq, elmin əməldən və sözdən daha önəmli olduğunu və danışmazdan öncə nə danışdığını bilməli olduğunu vurğulayır. Bir sözlə, hər hansı bir işi görməmişdən öncə o iş haqqında mütləq elmli olmalısan.